İlk baxanda sizə paxlavanı xatırladan fərqli dadda kətə reseptini sizinlə bölüşmək istədim. Gəlin hazırlanma qaydasını birlikdə izləyək. Yoğurma qabına unu və yağı əlavə edib umaç hazırlayırıq. İstəsəniz yağı süzgəcdən də keçirə bilərsiniz. Bu arada onu da qeyd edim ki, bütün ərzaqların ölçüsünü açıqlama bölməsində qeyd edəcəm. Umacımızın üzərinə xamanı, yağı və sodanı əlavə edib ələ yapışmayan yumşaq xəmir yoğururuq. Xəmiri sonra soyuducuda 30 dəqiqə dinlənməyə göndəririk. Gəlin içliyi hazırlayaq. İçli üçün bizə qoz, şəkər tozu, kərə yağı və un lazımdır. Bunları da qarışdırıb dağılmayan bir içlik hazırlayırıq. Yarım saatın sonunda xəmirimizi soyuducudan alıb arasına bu içliyi çəkirik, rulet kimi büküb kətə kəsənlə paxlava forması veririk. Sonra üzərini yumurta sarısı çəkib ortasına qoz yerləşdiririk. 150-170 dərəcə sobada üzəri qızarana qədər bişiririk. Əsas sirri buradadır. Kətələrin ilk istiliyi çıxandan sonra üzərinə bal çəkin. İnandırım ki, ağızda dağılan kövrək bir kətələriniz alınır. Kanalımızı izləyib abunə olmağı unutmayın. Suallarınızı şərhlərdə yazın, mütləq cavablandıracağım.